dəfəki videomuzda Almaniyanın Hannover şəhərinə yollanırıq. 1920-ci illərin əvvəlində məhz bu şəhərdə peyda olmuş bir qəssabdan danışacağıq. Amma bu adi heyvan qəssabı deyil, insan qəssabıdır. Bu insan qəssabı 27 nəfəri öldürmüş və onların ətini bazarda insanlara sataraq yedirtmişdir. Əgər siz də kriminal hadisələri sevirsinizsə, kanala abunə olmağı, videonu bəyənməyi və bildirimləri açmağı unutmayın. Dəyərli fikirlərinizi yorumlarda yaza bilərsiniz. Cinayət arxivi təqdim edir. Xoş izləmələr. Tam adı Friedrich Heinrich Karl Harman olan bu şəxs 25 oktyabr 1879-cu ildə 6 uşaqlı bir ailənin ən kiçik övladı olaraq dünyaya gəldi. Anası Yohanna 41 yaşında dünyaya gətirdiyi bu sonuncu övladının üzərinə xüsusi qayğı ilə düşürdü. Onu az qala bir qız uşağı kimi böyüdür, oğlunu kuklalarla oynadır və qız oyunlarına yönəldirdi. Atası isə olduqca zəhimli, qaşqabaqlı bir adam idi. Elə buna görə də Fritz atası ilə həmişə məsafə saxlayırdı. Anası irəli yaşda doğum etdiyi üçün qısa müddət sonra səhhətində ciddi problemlər yaranmağa başladı və o yataq xəstəsinə çevrildi. Fritz hələ kiçik yaşlarında olanda anası vəfat etdi. Bundan sonra onun atası ilə münasibətləri daha da pisləşdi. Məktəb illərində onun ən diqqət çəkən xüsusiyyəti feminin hərəkətləri idi. Hətta bəzən qız uşaqları kimi geyinərək hər kəsi təəccübləndirirdi. Digər bir xüsusiyyəti isə dostlarını çox asanlıqla manipulyasiya edə bilməsi idi. Məhz bu bacarığına görə məktəbdə populyar birinə çevrilmişdi. Fritzin dərslərlə arası o qədər yaxşı deyildi. Təhsil həyatında bir müddət axsadıqdan sonra 1895-ci ildə hərbi zabit məktəbinə daxil oldu. İlk vaxtlar burada kifayət qədər uğurlu idi. Lakin epilepsiya tutmaları və keçici şuur itkiləri yaşamağa başlayanda məktəbdən ayrılmaq məcburiyyətində qaldı və atası ilə birlikdə işləməyə başladı. Çox tənbəl işçi idi. Bu səbəbdən atası ilə daim münaqişə edirdi. Gənclik illərində cinsi yetkinliyə çatdıqca bir şey bəlli olurdu. O qadınlara qarşı heç bir maraq hiss etmirdi. Açıq-aydın görünürdü ki, onun cinsi meylləri tamamilə fərqli idi. Onun xüsusilə kişilərə, daha çox isə gənc oğlan uşaqlarına qarşı marağı var idi. Bir neçə təcavüz hadisəsinə qarışdıqdan sonra 18 yaşında təcavüzdən ittiham olunaraq mühakimə olundu. Həkim rəyinin nəticəsində o ruhi xəstəxanaya qapadıldı. Fritz Harman üçün ən ağır günlər məhz burada keçdi. Ruhi xəstəxana mühiti onun psixologiyasını tamamilə alt-üst etmişdi. Burada qaldığı müddətdə canına böyük bir dəlixana qorxusu düşmüşdü. O qədər ki, dəlixanada qalmaqdansa ölməyi üstün tuturdu. Nəhayət buna daha çox dözə bilməyərək oradan qaçmağı bacardı. Almaniyada qalmaq onun üçün riskli idi. Buna görə də birbaşa İsveçrəyə üz tutdu. Orada təxminən 2 il qaçaq həyatı yaşadı. Fritz Harman 20 yaşına çatanda yenidən Almaniyaya qayıtdı. Həbsxanadan deyil, xəstəxanadan qaçdığı üçün heç kim onun izinə düşməmişdi. İlk vaxtlar o normal bir həyat qurmağa qərar verdi. 1900-cü ildə Erna Löwert adlı bir qadınla ailə həyatı qurdu. Lakin Fritz üçün bu normal həyat çox çəkmədi. Bir il sonra hamilə həyat yoldaşını ataraq evi tərk etdi. Çox keçmədən o, yenidən ordu sıralarına qatıldı. Hərbi xidmətdə olduqca bacarıqlı idi. Komandirlərindən davamlı olaraq təriflər eşidirdi. Amma 1901-ci ildə bir gün qəfildən yerə yıxılaraq huşunu itirdi. Hərbi hospitalda düz 4 ay müalicə aldı. Sonda həkimlər bu qənaətə gəldilər ki, problem fiziki deyil, psixolojidir və o bu vəziyyətdə hərbi xidmətini davam etdirə bilməz. Yenidən işsiz, gücsüz qalan Fritz atasının yanına qayıtmalı oldu. Ata-oğul arasında davalar, münaqişələr yenidən baş qaldırdı. Atası onu təkrar ruhi xəstəxanaya yatırmağa qərar verdi və xəstəxanaya apardı. Lakin xəstəxanada həkimlər problemin əqli deyil, sadəcə ağır bir depressiya olduğunu bildirərək onu yenidən cəmiyyətin içinə buraxdılar. Fritz Harmanı küçələrə buraxmağın nə qədər dəhşətli bir səhv olduğu onun həyatının bundan sonraki mərhələsində üzə çıxacaqdı. Oğurluq, qaçaqmalçılıq, cinsi cinayətlər, nə axtarsanız Fritz Harmanın dosyasında var idi. O tez-tez həbsxanaya düşüb çıxırdı. Nəhayət 1918-ci ildə həbsdən azad edildikdən sonra doğma şəhəri Hannoverə qayıtdı. Bu tarix Hannover üçün qanlı bir dönüş nöqtəsi olacaqdı.
Fritz Harman həbsdən çıxanda 1-ci Dünya müharibəsi yenicə başa çatmışdı. Müharibədən məğlub ayrılan Almaniyada xalq işsizlik və aclıqdan əziyyət çəkirdi. Müharibə dövründə yaşanan çətinliklər bir yana, əsl dəhşətli günlər hələ indi başlayırdı. Eyni il içərisində anası ilə yaşayan Friedel Rote adlı bir gənc maddi sıxıntılardan və anasının təzyiqindən cana doyaraq evdən qaçdı. Oğlunun ardınca düşən anası uşağın dostlarından birinin Friedeli yoldan çıxararaq evinə apardığını öyrəndi. Qadın dərhal polisə şikayət etdi. Polis də bu şikayəti nəzərə alaraq həmin adamın yaşadığı evə basqın təşkil etdi. Evdə yaşayan şəxs Fritz Harman idi. Basqın anında o yatağında bir kişi ilə yaxalandı. Amma bu kişi Friedel değildi. Maraqlısı odur ki, polis o gün evi axtarmağa ehtiyac belə duymadı. Əgər polis o gün evi axtarsaydı, Friedel Rote'nin kəsilmiş başını tapacaqdı. Nəticədə Fritz gənc bir kişini yoldan çıxarmaq və təcavüz ittihamı ilə yenidən həbsə atıldı və ona 9 ay həbs cəzası kəsildi. Lakin o hansısa yolla bu cəzanın icrasını təxirə salmağı bacardı. 1919-cu ilin sonlarında Fritz Harman həyatında çox önəmli bir dönüş nöqtəsi olacaq o insanla tanış oldu. Həm oğurluq edən, həm də pul qarşılığında kişilərlə birlikdə olan Hans Krans adlı bu gənclə yolları kəsişdi. Onların dostluğu inanılmaz dərəcədə sürətlə inkişaf etdi. Birlikdə ağlasılmaz, dəlicəsinə planlar qururdular. Bu ərəfədə Fritz həbs cəzasını bir an əvvəl çəkib qurtarmaq üçün məhkəməyə müraciət etdi və 9 aylıq cəzasını çəkərək 1920-ci ilin dekabrında azadlığa çıxdı. O həbsdə olarkən Hans da bekar dayanmır, oğurluqlarına davam edirdi. Fritz həbsdən çıxdıqdan sonra Hans ilə birlikdə yaşamağa başladılar. Onlar paltar oğurlayır, sonra da bunları sataraq dolanırdılar. Hər ikisi də həmişə qəşəng kostyum geyindiyi üçün kənardan olduqca səviyyəli iş adamları kimi görünürdülər. Elə buna görə də onların əslində nə işlə məşğul olduqlarını bilməyənlər bu ikiliyə hörmətə layiq şəxslər kimi yanaşırdılar. Fritz oğurluq geyimlərdən əlavə hazırladığı saxta sənədlə dövlətdən 50-lik maaşı belə alırdı. Üstəlik bazarda tanıdığı digər oğruları polisə sataraq polis xəfiyyəsinə çevrilmişdi. Bu yolla həm pul qazanır, həm də rəqiblərindən xilas olurdu. Oğurluq paltarlardan arta qalanları küçədəki yoxsullara da paylayanda isə sözün əsl mənasında hamının gözünə girməyi bacardı. Heç kim bu cür mərhəmətli bir insanın o qədər paltarı haradan tapdığını sorğulamırdı. 1923-cü ilin fevralında Hannover qatar stansiyasında Fritz Harmanın gözü birlikdə dayanan iki gəncə sataşdı. Onlara yaxınlaşıb biraz söhbət etdikdən sonra gənclərdən birini razı salıb öz evinə apardı. Fritz bu gənci evə gətirdiyi an daxilindəki o qorxunc öldürmə instinkti oyandı. Gəncə təcavüz etdikdən sonra onu boğaraq öldürdü. Qısa müddət sonra evə gələn Hans bu dəhşətli mənzərə ilə qarşılaşdı. Ancaq o qətiyyən vecinə almadan cəsədi yox etmək üçün Fritzə kömək etdi. Artıq Fritz üçün ölüm mövsümü başlamışdı. Bundan sonraki 9 ay ərzində o daha 12 gənci qətlə yetirdi. Qurbanların çoxu ilə məhz Hannover qatar stansiyasında tanış olurdu. Bu yoxsulluq dövründə kimisinə iş təklif edir, kimisinə isə qalmağa yer verəcəyini deyirdi. Bəzilərinə isə özünü polis kimi təqdim edirdi. O stansiyaya o qədər tez-tez gedirdi ki, hətta oranın işçiləri belə onun həqiqətən mülki geyimli polis olduğunu düşünür və zərrə qədər də şübhələnmirdilər. Fritz Harman evə gətirdiyi gənclərə əvvəlcə təcavüz edir, sonra isə onları öldürürdü. Qətildən sonra Hans ilə birlikdə qurbanların geyimlərini diqqətlə çıxarır, cəsədləri isə mətbəxdə parçalayırdılar. Geyimlər Hans tərəfindən satılırdı. Ətlər isə bazarlarda insanlara satılırdı. Müharibədən sonraki o dəhşətli yoxsulluq dövründə bazarda ət çox yaxşı pula gedirdi. Cəsədlərin arta qalan hissələri isə Layne çayına atılırdı. Kübar və nəzakətli davranışlarına görə bazarda heç kim onlardan şübhələnmirdi. Hərdən bir itkin düşənlərin qohumları bazarda satılan paltarları tanıyırdılar. Lakin heç kimin ağlına da gəlmirdi ki, bu işi həmin o hörmətli ikili görə bilər. Qəribədir ki, satılan o ətlərlə bağlı isə kimsədə zərrə qədər də şübhə yaranmırdı. 1924-cü ildə o yenə qatar stansiyasında kimsəsizləri, ailəsindən qopmuş gəncləri tora salıb evinə aparmağa davam edirdi. Ard-arda işlənən onlarla cinayət var idi.
Amma qurbanların geyimindən tutmuş bədəninə qədər hər şey bazarda satıldığı üçün polis bircə dənə də olsun sübutun izinə düşə bilmirdi. Övladları itkin düşən ailələr çarəsizcə polisə müraciət edirdilər. Ancaq heç bir nəticə yox idi. Bir dəfə müştərilərdən biri ətin qəribəliyindən şübhələnərək polislərə müraciət etmişdi. Polis əti tibbi ekspertizaya göndərdi. Lakin onlar o qədər səriştəsiz hərəkət etdilər ki, ətə baxmadan donuz ətidir deyib işi bağladılar. Fritz Harman 16 aylıq müddətdə tam 27 gənc oğlanı qətlə yetirmişdi. Qurbanların yaş həddi 14-18 arası idi. Ara sıra Layne çayı yaxınlığında insan sümükləri tapılmağa başlanmışdı. Sümüklərin tapılması ilə xalq polisin üzərinə daha da təzyiq göstərməyə başladı. Polis çıxılmaz vəziyyətdə qalmışdı. Sümüklər var idi, amma heç bir konkret dəlil yox idi. Çayın kənarında bir torba dolusu sümük tapılınca polis ciddi araşdırmaya başladı. Çaya bənd çəkərək suyun axmasını dayandırdılar. Suyun dibindən 500-ə yaxın sümük və cəsəd parçası çıxdı. Ətlər sümüklərdən diqqətlə ayrılmışdı. Polis təxminlərinə görə bu parçalar 22 nəfər 14-18 yaşlı gənc oğlanlara aid idi. Polis hadisənin içində qəssablıq fəaliyyəti olduğuna qərar verdi. Artıq polisin mütləq bir qatil tapıb onu tutması lazım idi. Bu son tapıntılardan sonra üzərlərindəki təzyiq daha da artdı. Küçələrdə kiminlə danışsalar, eşcinsəlliyi və kiçik yaşlı oğlanlardan xoşu gəlməsi ilə tanınan Fritz Harman adlı adamı göstərirdilər. Polis məhkum olunmuş şəxslərin siyahısına baxanda da daha əvvəl cinsi cinayətlərə görə cəza almış biri kimi Fritz Harmanın adı çıxırdı. Araşdırmalar nəticəsində polis diqqətini Fritzə yönəltdi. Lakin konkret dəlil lazım idi. Hamburqdan Fritzin daha əvvəl görmədiyi 2 gənc polis gətirildi. Onlar yem kimi istifadə olunacaqdı. Polis əməkdaşları qatar stansiyasında Fritzin gəlməsini gözləyirdilər ki, birdən 15 yaşlı bir oğlanın arxasında yalvararaq qaçdığını gördülər. Oğlan Fritzdən qaçmağa çalışırdı, amma Fritz ona aşiq olmuşdu və ayrılmasını istəmirdi. Polis hərəkət etmədən uzaqdan bunu izləyirdi. O anda Fritz oğlan getməsin deyə polislərə yaxınlaşaraq uşağın biletsiz səyahət etdiyini şikayət etdi. Fritz oğlana olan sevgisi üzündən özünü də ələ verdi. Oğlan da polislərə dedi ki, adam evdə ona cinsi təcavüz edib və ondan qurtulmaq istəyir. Polis üçün axtarılan dəlil əllərinə keçmişdi. Beləliklə Fritz Harmanı 23 iyun 1924-cü ildə cinsi təcavüz ittihamı ilə tutdular. Polis yenidən evinə getdi və bu dəfə tam axtarış apardı. Evdə itkin düşmüş insanlara aid paltarlar və aksesuarlar tapıldı. Lakin bu da polis üçün kifayət qədər dəlil deyildi. Çünki Fritz paltar alıb satan adam idi və bunları başqa yerdən aldığını iddia edirdi. Daha əvvəl itkin düşmüş uşaqlardan birinin ailəsi də polislərə gedib gələrək daim məlumat almağa çalışırdı. Fritz həbsxanada olarkən çox mühüm bir hadisə baş verdi. İtkin uşaqlardan birisi Robert Witzel'in ailəsi polis bölməsinə gələn bir adamın üzərində oğullarına aid gödəkçə gördülər. Adama soruşanda dedi ki, gödəkçəni Fritz Harmandan alıb. Gödəkçənin etiketində isə Witzel soyadı yazılmışdı. Bu polis üçün əvəzolunmaz dəlil idi. Uzun saatlar davam edən psixoloji təzyiqlər, sinir böhranlarından sonra Fritz daha çox dözə bilməyərək bir hakim ilə görüşmək istədiyini bildirdi. Fritz hakimlə görüşüb hər şeyi etiraf etdikdən sonra polis əməkdaşları ilə birlikdə hadisə yerinə getdilər. Fritz Harman işlədiyi bütün cinayətləri bir-bir göstərərək cəsədlərin yerlərini açıqlayırdı. Hannoverin qorxu salan qəssabı nəhayət tapılmışdı. Fritzin yanında dostu və cinayət ortağı Hans Krantz da tutuldu. Məhkəmə prosesində Fritz heç bir vəkil istəmədi və bütün müdafiəni özü etdi. Təbii ki, özü müdafiə etdiyi üçün çox səriştəsiz bir müdafiə apardı. 27 cinayətlə başlayan məhkəmədə prokurorun neçə cinayət işləmisən sualına bilmirəm, həqiqətən də bilmirəm cavabını verdi. Bəlkə 30, bəlkə 40, bəlkə 50 deyə cavab verdi. Məhkəməyə qatılan psixiatrlar Fritz Harmanın dəli olmadığını bildirdikdə edam hökmü qarşısında heç bir maneə qalmamışdı. 19 dekabr 1924-cü ildə hakim Fritz üçün edam hökmü verdi. Hökmdən qısa müddət sonra Hannover həbsxanasında bir səhər başı kəsilərək edam edildi. 1925-ci ildə gilyotinlə edam edildikdən sonra onun başı elmi araşdırma üçün kəsilib və saxlanılmışdı. Həkimlər o dövrdə belə qatillərin beynində
anatomik fərqlər olub-olmadığını araşdırmaq istəyirdilər. Buna görə də başı formalin məhlulunda konservasiya edib Almaniyada Göttingen Universitetinin tibb fakültəsində saxladılar. Bu baş təxminən 90 il laboratoriyada qaldı. Amma 2014-cü ildə universitet qərar verdi ki, artıq bunun elmi dəyəri yoxdur və etik baxımdan da uyğun deyil. Nəticədə baş yandırıldı, qalıqları anonim şəkildə dəfn edildi. Harman edam olunmazdan əvvəl bir məktub yazdı və bu məktubda Hans Kransın qətillərdən xəbəri olmadığını bildirdi. Bu məktub yeni məhkəmə prosesinə səbəb oldu. Nəticədə Hans Kransın ölüm hökmü ləğv edildi və ona 12 il həbs cəzası verildi. 17 fevral 1975-ci ildə 73 yaşında vəfat etdi.